Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərim. Bugün sizə Zabrat Məştağı yolunda Az Petrolun və Araz Marketin yaxınlığında olan magistral yolun kənarında bu gözəl 2 mərtəbəli həyət evini təqdim edəcəm. Ev 2,2 sotdadır. Yerdən 6 daş kürsüdə tikilib. Gördüyünüz kimi evin buradan arxasına keçmək mümkün. İki ondaki sotda yerdən kürsü də tikilib, evin altına, yəni padvalına da girişi var. Həyəti tamit daşla döşənilib, evin sənədi isə kupçadır. İki mərtəbə 5 otaqdan ibarətdir və qiymətini də sizlər üçün əvvəlcədən qeyd etmək istəyirəm. Sənəd kupça qiymət 110 min manat. Real alıcı olarsa qiymətində də razılaşmaq mümkün. Başlayaq evin birinci mərtəbəsindən. Bu bizim dəhlizimizdir. Solda pləkənin altı kladovka kimi nəzərdə tutulub. Sağda evimizin zal otağı yerləşir. Tikinti zamanı çox keyfiyyətli materiallardan istifadə edilib. Evin dörd tərəfi də cüddaşla tikilib, kombi xətləri çəkilib. Evin zalı panorama pəncərədir. Hər mərtəbənin ayrı-ayrılıqda sanitar qovşağı var və isti pol. Bu isə evimizin mətbəxidir. Burada əlavə bir otağımız var. Kim istəsə buranı, məsəl üçün, yemək otağı kimi də istifadə edə bilər. Tutalım ki, bura bir dənə stol qoysanız, mətbəxdə pişirin səhər tezdəndən. Gəlin burada yiyin için, yəni nə ev batmasın, nə bir şey. Yəni mən makinəşdim, sadəcə öz fikrimi bildirirəm. Çünki evə baxanda mən artıq ağımda belə bir şeylər təsəvvür elədim. Gördüyünüz kimi evin dörd tərəfi cüddaşdı. Pəncərənin qalınlığından özünüz də bunun şahidi olursunuz. Evin ümumi sahəsi 235 kvadrat metrdir. İndi isə qalxaq ikinci mərtəbəni sizə təqdim edin. Evin birinci mərtəbəsində bir zal və bir əlavə belə deyim, yemək otağı yerləşir. Qalan 3 dənə yataq otağı isə evin ikinci mərtəbəsindədir. Hazırda evdə təmir tamamlanma işləri gedir. Çox cüzi işləri qalıb. İnşallah ki, tam hazır vəziyyətdə müştərimizə təhvil veriləcək. Evin qapıları bahalı qapılardır. Otaqların çoxsunda panorama pəncərədən istifadə edilib. Aboyları vurulub, polları laklanır. Evin qiymətini unudanlar üçün bir daha qeyd edirəm. 110 min manat. Real alıcı olsa qiymətdə də indirim mümkün. Sənəd kupça, təyinatı isə xüsusi mülkiyyətdir. Hörmətli izləyicilərim, yazdığınız xoş sözlərə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Necə ki, siz məndən razısınız, inanın ki, mən də sizlərdən çox razıyam. Videolarımı izləyirsiniz, gözəl sözlər yazırsınız. Bu evi də sona da izlədiyiniz üçün təşəkkür edirəm. Halallıq gözəl şeydir. Göz haqqınızı inşallah ki, halal edərsiniz.